Aygün Kazımova'nın, Namiq Qaraçıoğlu'nun işbirliği var. Bizdeki, məsələn, ən çox izləyicilər, tamaşaçılar onları bir yerdə görən kimi, ay, hansı dedikoduları etmir, ay, münasibətləri, ay, birləşdilər, ay, bir yerdə yaşayacaqlar, ay, yeni də aşk yaşayacaqlar, sevgi yaşayacaqlar, amma əslində belə deyil də, indi artıq onlar, siz bilirsiniz də necədir, bir sevgi olan bir şey var da, öncə çox güclü bir sevgi olur. Arada fasilə olandan sonra, inanın ki, o sevgi öncədən olmuş sevgi kimi olmur. Artıq dostluğa çevrilə bilər, nə bilim, iş yaradıcılığına çevrilə bilər. İndi Aygün Kazımovana, Namiq Qaraçıoğlu bir yerdədir. İnsanlar başlayıblar dedikoduya. Ay belə, ay nə bilim nələr olacaq. Amma Aygün Kazımova açıqlama verib də ki, yox, biz ay, Namiq Qaraçıoğlu'ndan ancaq işbirliyimiz var, toylarımız var, düzdür buzlar əriyib. Amma bizi birləşdirən toylardır, iş birliyidir. Deyil, çox maraqlı da deyib ki, bilirəm sizin başınızdan, beyninizdən nələr keçir. Amma onların hamısını başınızdan, beyninizdən çıxarın atın. Biz beləyidir, dedikoduçuyuq. Ayıb olan bu adamlar işləyirlər, iş birlikləri var, toyları, paraları. Çoxlu toylar var Rusiyada, Rusiyada gedirlər. Bəli, deyir ki, Namiq mahnımızın üzərində çalışır. Ən böyük məsuliyyət Namiqin üzərinə düşür. Çünki mahnının musiqisi və sözlərini o yazır. Mənə nə var ki, Aygün Kazımova deyib. Oturmuşam, deyirəm, bunu çıxar, onu çıxar, bu aranjmanı belə et, o aranjmanı belə et. Ona görə də çalış, Namiq çalış, Aygün vurğulayıb ki, yəni ona görə də o mahniyə görə, bizim bir yerdə oxuyacağımız duet mahniyə görə çalış, mütləq çalış. Məndən bu qədər, Sara Səfra Bahadırdan.